Rusiyaya məxsus PUA-lar Ukrayna ordusuna məxsus texnika və hərbi infrastruktura zərbələr endirib. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Rusiya hərbi kosmik qüvvələrinə məxsus zərbə PUA-ları yüksək dəqiqlikli raketlərlə Ukrayna ordusuna məxsus zirehli texnikalara və silah-sursat ambarlarına zərbələr endirib deyə məlumatda qeyd olunub. Nazirlik zərbələrin Forpost kəşfiyyat zərbə dronları vasitəsilə endirildiyini qeyd edib.